Bu maskanı mən təcrübədə keçirdim. Dazlaşmış yerlərdə kösə kimi, demək olar ki, artıq orada tüy çıxmır. Həqiqətən daz yerlərdən tüy çıxartdı. Hətta tökülmüş ağ tüklərin yerindən qara tüy çıxartdı. Hədemək bunun üçün qabığı ağ soğan. Bu ağ soğan adi so soğan kimi deyil. Sərf saç tökülmədə olan vitamin ondadır. Qabığı ağ soğan, hansı ki, onu e, evdən gözləyməmək kimi də belə taxırlar, yeyək ağ soğan. E 100 qram ağ soğan götürürsən, 50 qram sarımsaq götürsə, 5 ədəd acı bibər götürsə, o ondan ötürüdü ki, o dadzlaşmış yerləri oyaxtsın. Qırmızı bibər, yaşıl bibərdən də çox acılığı var. E bir də 50 qram aloe yarpağı. Hamsını bir yerdə maşından çəkirsən. O tərkib nə qədərdirsə, tərkibin yarısı qədər o maye halına çevrilir də, məsəl üçün 200 qram sizdə o çəkilmiş maye oldu. Onun yarısı qədər araq. Araq ona görə deyirəm ki, spirt yox, spirt 95% etil spirti yox. Araq üzüm arağı çəkilmiş tutaradı. Qatırsan, həmin tərkibə ondan sonra qatı qatdın ə, Bir həftə onu qaranlıq yerdə saxlayırsan, hər gün çalkaldırsan. Səhər də yuxudan duranda, axşam da yatanda onu bir həftə çalkalayırsan. Hər gün saçın dibini əvvəlcə darıyırsan, möhkəb. Onu yudtoyursan, yod, yod klitkası elərsən saçın dibinə, yod klitkası elərsən, e, bir də artıq onu işlədəndə ona 30 ədəd aspirin də aspirin də qırıb tökürsən ki, saçların dibləri yumşasın. Eyni zamanda aspirin qanı durulaşdırır orada. Qan dövranı aktiv saçın dibinə gəlir. Bu tərkibi diş şortqusundan, möhkəm olsun deyim, çot diş şortqusundan balaca kasaya tökürsüz. Diş şortqusundan saçın od daz yerlərinə möhkəm-möhkəm sürtdürsə, o biri yerlərə də sürtə bilərsə. Ondan sonra axşamdan saçını klonkayla bağlayırsan, Səhər saçını yuyanda o B qrupu vitaminləri, nikotin turşusu, aloya vitamini, e. heyəli şamptondan saçı yuyursan, axırda da saçda i qox olmasın deyə yumurtanın sarısına da e, dediyim limon suyunu tökürsən, bir də bir çay qaşığı o alma sirkesi, onu saçına sürtsən heç bir i qox qalmır. Artıq saça bayzan falan ehtiyac yoxdur. Bunu siz gün aşırı eləssəz, bir ay boyunca eləssəz, inandırım sizi. Bax bu mövsümdə dazdaşmaya tük gəldi gözdən gördüm. Hətta o üzdə olan o sızalı, daz yerlərə, kösə yerlərə tük gəldi. Dərini aşılayır, gözəl qidalandırır. Hər nə səbəbdən düşübsə, saçda gözəl şey. Bir də A vitamininin var, yumru kapsulalar. Gündə 3 dəfə onu içirsiniz. O həm dırnağa, həm də saça çox gözəldir indiki mövsümdə də. E, umuteti yüksəltmək üçün çox gözəldir. Gündə 3 dəfə də ayibit -E vitamininə AE yazılır kapsularda. Gündə 1 dəfə də onu içirsiniz.